Akşamınız xeyir olsun. Ən baxımlı kanalın ən zövqlü, ən sadiq daimi tamaşaçıları. Bilirəm ki, 7 canlı olmaq üçün yenə də yerlərinizi almışsınız. Odur ki, ekran qarşısına biraz da yaxın əyləşin. Çünki bugün sənətkarlarla birgə sizə möhtəşəm bir axşam şovusu yaşadacaq. Bəli, bura teleməkanın ən baxımlı axşam şovusudur və siz ən baxımlı kanaldasınız. Hər birinizi bir daha xoş gördük. Ayan ansamblinə təşəkkürümüzü bildirik, dəyərli dostlarımız. Talib Binə Qədlib və bugün qonaq musiqiçilərimiz var. Onları özəlliklə təqdim etmək istəyirəm. Azərbaycan Respublikasının əməkdar artistləri Elçin Həşimov və Elnur Əhmədov ifalarını bizim ansamblə bərabər təqdim etdilər. Çox təşəkkür edirik dostlarımıza. Əgər onlar buradadırsa, deməli bizim çox-çox dəyərli sənətkarlarımız da buradadır. Mən salamlamaq istəyirəm. Xanım olaraq öncəliklə dəyərli sənətkarımızı təqdim edəcəm. Azərbaycan Respublikasının əməkdar artisti Bəsti Sevdiyeva qonağımızdır. Xoş gəlmişsiniz Bəsti xanım. Necəsiz? Şükür, şükür, siz yaxşı olun. Bugün çox yaxşı olmalısınız, çünki sizin dünən doğum gününüz olub. Bugün bizimlə bərabər qeyd edəcəksiniz. Sizinlə gözəl-gözəl söhbətlərimiz eyni zamanda mahnılarınızı, nəğmələrinizi, o xoş avazınızı dinləyəcəyik. İnşallah. Yaxşıdırmı hər şey? Şükür, hər şey yaxşıdır. Çox şükür olsun, sizi görməyəm. Yaxşı, necə yaxşı olmaya bilər ki? Mənim bugün burada ən əziz qardaşım, dostum, necə deyim, nə bilim də hər şeyim. Maşallah olsun. Oturur yanımda, dostlarım buradadır. O zaman bir başqa güc gəlir, bir başqa simul gəlir insana. Bəli, bəli, bəli. Sonra gözəl musiqiçilərimiz buradadır. Allah hamısına can sağlığı versin. Yəni, keyfim əlbəttə, təbii ki, çox xoşdur. Çox şükür. Və mən təqdim etmək istəyirəm çox dəyərli sənətkarımızı. Həqiqətən bu insanı hər dəfə verilişimdə təqdim etmək təbii ki, öhdəliyimə düşür. Biz kənarda da söhbət edəndə zətən simpatiyamı, böyük hörmətimi və rəğbətimi bilir Mənsum müəllim. Amma həqiqətən bir başqa sevgi var Mənsum müəllimə. Bu da onun öz alicənablığından, sənətinin peşəkar olmağından, sənətkar olmağından irəli gəlir. Azərbaycan Respublikasının xalq artisti Mənsum İbrahimov qonağımızdır. Xoş gəlmişsiniz Mənsum müəllim. Xoş gördük, Sara xanım. Bu gözəl verişinizdə mən sizi salamlayıram, bütün xalqımızı, tamaşaçılarımı salamlayıram. Müqəddəs Ramazan bu günləri, ayları mübarək olsun. Allah hər kəsin tutduğu orucu, namazı qəbul eləsin. Və mən bura Qarabağ Muğam qrupuna gəlmişəm. Bir əlavə eləmək istəyirəm, texniki burada bir şey oldu. Elçin Həşimov Respublikan xalq artistidir artıq. Ay, doğrudan, maşallah, maşallah. Ay, nə gözəl. Həqiqətən, bəlkə baş qarışıqlığa düşüb bilməmişik, amma nə gözəl, sevindim. Yeni bir bayramına düşür onu. Hə, yəni, deyirəm də, biraz qarışıq vaxtımıza düşüb. Əslində, bu pandemiya insanları biraz o, belə informasiya. Belə şeylərə vaxtımız az qalıb. Yox, həqiqətən, sənətini bilən, işini bilən insanlara dəyər veriləndə tamaşaçılar çox sevinir. Biz tamaşaçı olaraq çox sevinirik. Həqiqətən, ürəyimizdən oldu, nə gözəl. İnşallah, hər kəsə nəsib olsun. Bizim peşəkar, belə deyək, musiqiçilərimizə nəsib olsun. Çünki onlar da, maşallah, işini bilən insanlar. Gözəl ansamblı salamlayıram hər birin dəyərli insanları və mənim dəyərli sənət dostum. Sözün əsli mənasında oturuşuyla, duruşuyla bir xanım yüksək mədəniyyətə sahib. Uzun illərin biz ailəvi dostuyuq, bizim balalarımız da bir-birini gözümüzün qabağında böyüyübdür. Həqiqətən, Bəsti xanım çox dəyərli bir sənətkardır. Allah qorusun, Allah qorusun. Sözün əsli mənasında bir Azərbaycan xanım sənətkarıdır. Oturuşuyla, duruşuyla, sənəti ilə, yüksək mədəniyyəti ilə, insanlarla münasibəti ilə, sambalı ilə və minlərə səsin içindən seçilir Bəsti xanımın səsi. Heç kimə bənzəmir. Doğru. Allah ona elə gözəl, belə qaltanına gözəl bir səs verib ki, və gözəl ürək verib. Gözəl ailə verib, gözəl balalar verib, nəvə verib və mən Bəstiyə həmişə o, təbii ki, dünən idi onun ad günü, mən ona ailə xoşbəxtliyi arzu edirəm. Allah onun balalarını qorusun, həmişə o övladlarının xoş günlərini görüb sevinsin, çünki valideynin ömrün uzadır övladlarının xoş günün gördükçən. Allah həmişə onu uca eləsin, həmişə səhnədə eləsin, səs həmişə yerində olsun, həmişə yanımızda olsun. Amin, amin. Ən gözəl arzular Mənsum müəllimi söylədi artıq. Və mən, bilmirəm, indi mən deyəcəm fikrimi, yəni ki, razılaşarsınız müəllimlə. Bəsti xanımı hər zaman görəndə belə
bizim tarixi filmlerimiz istəyərdim olsun və Bəsti xanım orada belə gözəl bir xanım obrazı ilə bizim sərkərdələrimizin anasını mı, belə bir ərəb zəngini mi, belə bir gözəl bir obrazı ilə öz belə deyək də görünüşü ilə, öz xanımlığı ilə o obrazı canlandırsın. İnanın ki, o qədər belə sizə yaraşır ki, o kənarda elə olmuşam da, bir 3 il işləmişim, anası olmuşam, o da oğlum olub. Deməli, o opera Leyli Məcnunda. Bəli, opera teatrında. Məcnunun anasını oynamış. Yox, mən birisinə deyirəm, Sultan Süleyman, Mühtəşəm Yüzyıl vardı. Bax, belə bir seriallarımız olardı, bizim tariximizə əks etdirən serial. Ki, orada bir rol alardınız. Bəsti xanımın çox özündə bir obraz var. Özünün bir obrazı var, bir Bəsti xanım obrazı var. Və biz 3 ildə Bəsti xanım bizdə işlədi. Və Leyli Məcnunda da Məcnunun anası. O qədər təbii oynadı ki, inanın ki, belə mənim gözlərimdə oldu, hətta tamaşanın özü o giriş hissəsində oynayır da o. O qədər belə onun baxışları ilə, nə bilim, o qədər təbii oynadı ki, sonra demək, bəsləsən, mən də elədim. Sözün əsl mənasında, əsl o ana, çünki həm də özü anadır. O analıq hissini yaşayan insan həm də onu hiss edə bilir. Doğru deyirsiniz. Çox çox təşəkkür edirik. Amma Vüsalə xan qoydum, uşaqlar balaca olanda, uşaqlarım. Yəni, 4-5 yaşları var idi. Türkiyədən mənə dəvət gəlmişdi. Orada bir filmə dəvət olunmuşdum. Açıqı getmək istəyirdim. Çünki həm qanararı yaxşı idi, həm gözəl baş rol idi. Oxtay qoymadım, ha? Oxtay qoymadım. Allah bir dənə uşaqlara görə, yoxsa ki, gedəcəkdim. Elə istəyirdim, ürəyim xarab idi, düzünü deyim də. Uşaqlar körpə idi, qaldım belə. Bax, bizim qadınlarımızın özəlliyi də budur. Sənətkardır, milyonların sevimlisidir və göz önündə olmağı mütləqdir. Eyni zamanda bir ana da axı, analıq hissi daha üstündür bizim qadınlarımızda. Valla, qastrolə gedirik. Gedirəm, 3 gündən artıq orada qalanda artıq özümə yer tapa bilmirəm. Elə bil, dünya gözümdə qaralıq. Türkiyədə, İstanbulda yadında da. Valla, 3 gün keçmişdir, uca ağlaşma qurmuşdum ki, ay Allah, tez bu konsertlər farsiyyədik. Bu qədər həssassız səndim övladlarınıza. Nə danışırsan? Mənim əhv eləmək istəyirsənsə... Əstəğfurullah, Allah eləməsin. Allah heç bir valideyni... Allah hamının evladını gözünə çıxara. Heç bir ananın evladını sınağa çəkməsin. Amma Bəsti xanım, elə söhbət düşmüşkən bu sualıma da cavab alım. Bax, böyüyəndə uşaqlara dedinizmi ki, belə bir təklif olmuşdu mənə, sizə görə getmədim. Nə dedilər sizə? Valla, qızım zatən Kipr'da yaşayır, 6 ildir, orada magistraturanı oxudu, ailə qurdu. Amma oğluma deyəndə o bilirdi, onunla qızımla həmişə dərdləşirdim. Bax, görürsünüz, siz qoymadınız, getmədiniz, amma qızınız sizi qoydu, getdi ki, vay, ay, mama, nahaq gedməm sənə. Biz deyirdi də, bir həftə uşaqlara baxan olardı. Oğlum deyir ki, ay, mama, yaxşı sən Allah. Bir dənə o qalmışdı ki, gedib hansısa mafiyozun anasını oynayasan, mafiyoz. Oğlanlar qəbul eləmir, hər halda nə qədər olmasa düşünürlər ki, analımdır, qısqanlıqla qısqanırlar. Uşaq var, körpə vaxtından qısqanır bugünkü günə qədər. Deyirəm, heç olmazı bugün qısqanmayın, artıq ailə qurumsan. Yox, bu sevgidən irəli gəlir, bu sizə olan həqiqətən böyük hörmətdən irəli gəlir. Amma siz tək onların deyilsiniz, siz bütün Azərbaycanınsınız, siz bizimsiniz, siz xalqın sevimli sənətkarısınızsa, xalq üçün də etməlisiniz gözəl işlərinizi, sənətinizi layiqınca göstərməlisiniz, zətən bunu illər deyirsiniz. Qurban olum xalqıma. Və bir halda mən bir sualıma da cavab istəyəcəm ki, indi elə bir təklif olsaydı, gedərdinizmi? Gedərəm. Gedərsiniz. Maşallah, ikisi də ailəlidir. Yəni, necə deyim, yəni uşaq məni bu saat, özləri artıq valideyndirlər də, yəni qızım özü anadır, oğlum da inşallah. İnşallah. Hamının balası, Allah hamının balasını xoşbəxt edəsin. Amin, amin. Mən də balam onların içində. Nəhayət ki, onların da toyunu etdiyiz, ürəyini sakitləşdi. Yox, oğlum üçün toy eləmədim mən. Bilirəm, yəni sadəcə, yığışdınız bir ara yığın cavab. Zaksan, nigah mərasimi. Nigah mərasimi. Bəli, bilirəm. Mərasim də yox, getdi nigah elədilər. Allah hamd olsun, vağzalısız, zatsız, elə 30-dırdım maşına, gətirdik evə. İnşallah bu problemdən canımızı qurtaraq. Nəvənizin bir yaşını təntənəli şəkildə qeyd edərik. İnşallah, inşallah. Təki ölkəmiz sağ olsun. Amin, bəli. Bu, necə deyərlər, bu dərd, bəla götürülsün xalqımızın üstündən. Çünki bizim xalqımız o qədər dəyərli xalqdır ki, o hər şeyin gözəlinə layiq xalqıq. Biz Allah hamd olsun. Biz, mən gedirik də Muğam ifaçısı kimi, məsələn, çox şəhər ölkələrə. Gəlirəm, deyirəm, ilahi sənə qurban olum. Özümüzdən yoxdur. Qurban olum öz xalqımıza, öz
necə deyim? Pisinə də, yaxşısına da. Hə, valla. Çünki biz həqiqətən də həddən ziyada biz gözəl xalqıq. Çox gözəl xalqıq. Hər şeyin gözəlinə, Allahın yaratdığı bütün gözəlliklər bizim bu Azərbaycan xalqına, necə deyim, lazımdır. O gözəlliklər qismətdir. Bizə qismət olmalıdır. Çünki biz ona layiqik. Bəli, çox əziyyət çəkdik, çox sınaqlardan keçdik. Şükürlər olsun ki, artıq azad, bütöv, qalib Azərbaycanımızın gözəl günlərini görəcəyik yaxın gələcəkdə. Tam bütöv Azərbaycan üçün. İnşallah. Mən istəyirəm ki, bizim dəyərli sənətkarımıza söz verək. Çünki o bilirsiniz ki, bu ikinci Qarabağ müharibəmizdə həqiqətən də çox əziyyət çəkdi. Getdi əskərlərimizlə tez-tez görüşdü. Qarabağ torpağında, təbii ki, öz torpağıdır bir yandan da, o başqa bir acıdır. Amma həqiqətən də bu əziyyətiniz unudulmaz, Məsum müəllim. Əskərlərimizə necə dəstək olurdunuz? Onlar üçün təbii ki, dövlətimiz hər şeyi təmin edirdi, amma siz də bir sənətkar olaraq da öz borcunuzu yerinə yetirirdiniz. Bu mütləqdir. Və mən istəyirəm hal-hazırda təqdimatını edim. Biz Bəsti xanımı dinləyəcəyik amma. Bəsti xanımı? Yaxşı, Bəsti xanımı dinləyək. Bəsti xanım, repertuarınızdan gözəl ifalardan birini səsləndirərsinizmi bizim üçün? Hə, Emin Sabitoğlu bağışladım. Nə gözəl, dinləyək sizə, buyurun.
xoşluğu bir xoş təbərsin. Denedir səadət həyatda gördü, bir könül xoşluğu bir xoş təbərsin. Bana da bunu da sən bağışladın, dünyanı sən mənə sən bağışladın. Onu da bunu da sən bağışladın, dünyanı sən mənə sən bağışladın. Bağışladım, dünyanı sen bana sen bağışladın. Bağışladım, bağışladım, dünyanı sen bana sen bağışladın. Bağışladım, bağışladım, dünyanı sen bana sen bağışladın. Bağışladım, bağışladım, dünyanı sen bana sen bağışladın. Thank you.
O gül mənə bu gecə həm zaban olan gecədir. O gül mənə bu gecə həm zaban olan gecədir. Deyib gülüb danışıb mehriban olan gecədir. Vəfa səyfəsini Vəfa səyfəsini şərh edəm gərək o gülə həqiqi eşqimizə imtihan olan gecədir O sərvi boylu səhər seyri laləzar edəcək Çəmən çiçəklərinin bağrı qan olan gecədir Ay yarım aman ayam Ay canım aman
Sen müşriğin yanında ağacınam sana kurban. İstesem bu canımı ağacınam sana kurban. Sen müşriğin yanında ağacınam sana kurban. İstesem bu canımı ağacınam sana kurban. Minnətdarıq, var olasınız. O səsiniz hər zaman var olsun. Səhnəmizdən, Azərbaycan musiqi sənətindən əski olmasın. Vallahi belə ifadan sonra mikrofon var. Belə o qədər belə dincəlir insan. Dincəldim. Çox təşəkkür edirik. Bəsli xanımın canlı ifasını dinləyəcək ansamblimizla bərabər. Thank you.
Şəb-i hicran qəminlən mən ilahi gəlmişəm canım Şəb-i hicran qəminlən mən ilahi gəlmişəm canım Hücum iləşkər qəmlən könül hər dən donar Neden al çeşme mehmurin feribi mekri yalini? Neden al çeşme mehmurin feribi mekri yalini? İçen kesbadeyi eşkin diler mi sana peyman? Kurbanım, humar güzel Yar zülfünü
sözüze kurbanım xumar göze. Dünən dedim gelmedi, bugün var gel bize. Dünən dedim gelmedi, bugün var gel bize. Ellerin yan kara kız, ay kaşı gözü kara kız. Eyle derdime çara kız, eyle derdime çara kız. Ellerin yan kara kız, ay kaşı gözü kara kız. Azərbaycan Respublikasının xalq artisti Mənsum İbrahimov. Yaşayın, çox yaşayın inşallah. Çox təşəkkür edirik. Bizim hamımızın ustadımız, sənətimizin axsaqqalı Əlbaba Məmmədovun özünün bəstələdiyi gözəl mahnıdır. Mən efirdən Əlbaba müəllimi salamlayıram. Ona can sağlığı arzu edirəm. Əmi, var ol. Allah səni bizə çox görməsin. Amin, amin. Həqiqətən o dövrdən belə hər birimizin uşaqkən əzbər bildiyimiz zamandır bu. Baxın, hər zaman aktualdır. Bəli, hər zaman. Hər zaman aktualdır. Çox təşəkkür edirik sizə. Siz var olun ki, yaşadırsınız bu mahnıları. Sizdən sonraki nəslə, tələbələrinizə öyrədirsiniz. Mən dostlarıma təşəkkür edirəm, Elçin müəllimə, Elnur müəllimə ki, biz bunu bir yerdə işləyirik. Yəni, onun aranjmanını da özümüz eləyirik. Hər şey, bax, üç baş otururuq. Maşallah. Özümüz işləyirik. Ayrılmaz üç
üçlükdür bu cütlük. Həqiqətən də Mənsum müəllim və sizi onlarsız, onlar da sizsiz təsəvvür etmək qeyri-mümkündür. Mən özüm də təsəvvür edirəm. Allah onları mənə çox görməsin. Amin, bilirsiniz, bütün uğurlar həmişə birlikdədir. O tək əldən heç vaxt atalar deyil, səs çıxmaz. Ona görə də o nə qədər ki mehribançılıq var musiqiçilər arasında, o qədər də orada səmimiyyət var, uğur var əlbəttə ki, çünki zəhmət var orada. Mən hər kəsə can sağlığı arzu edirəm. İnşallah tezliklə bu vəziyyət bitəcək, yəni bu belə qalmayacaq bu pandemiya. Çünki ən çox burada əziyyət çəkən musiqiçilərdir, ifaçılardır. Ən çox çünki onlar həmişə səhnəyə alışmış insanlardır bunlar. Böyük səhnələrə, yəni konsertlərə, toylara, əlbəttə ki, görmək istəyirlər. Çünki sənət adamları biraz onlar üçün sıxıcıdır bu. İnşallah tezliklə bu vəziyyət də bitər, biz normal həyatımıza qayıdarıq. İnşallah ki, hər şey düşər qaydasına. İnşallah, inşallah. Çox təşəkkür edirik. Eyni zamanda illərdir mən mahnıların sonluğunu, nə qarətini səbirsizliklə gözləyirəm. Bunu hər dəfə deyirəm Mənsum müəllimə. Çünki Elçin və Elnurdan bek vokallar gəlir. O qədər gözəl səslənir ki, o qədər peşəkar olur ki. Çox təşəkkür edirik. Bir daha alqışlayırıq həm sizi, həm bütün musiqiçilərimizi. Allah qorusun. Həqiqətən də Mənsum müəllim söylədiyi kimi pis günlər, bu qara buludlar ölkəmizin, dünyamızın üstünə çəkilsin. Onlar da öz daimi iş rejimlərinə dönsünlər. Artıq biz Qarabağı qurmağa başlamışıq. Salah xanım, bundan gözəl bir şey yoxdur ki, 30 il həsrətlə gözlədiyimiz Qarabağa qovuşmuşuq. Bundan böyük, məsələn, biz getdik Ağdamda kiçik bir konsert verdik dostlarımla, o səfirlərlə getmişdik. O Ağdamın o mərkəzi meydanı hal-hazırda bir təbii ki də bir ruhlar şəhərindir, bir xarabad, amma torpağımızdır. Əsas odur torpaq. Biz orada bir konsert verdik, biz İnanın, belə Allaha təşəkkürümüzü bildirdik. İnanıram ki, o torpaq oyanışa gəlib. Artıq orada bütün çiçəklər tutacaq, ağaclarımız, tikintilərimiz, infrastrukturu, hər şey öz qaydasında olacaq. İnşallah ki, tezliklə, necə ki, əvvəl cənnət idi Qarabağ. Əsəl cənnət də olacaq. İnşallah. Amin deyirik, varlar. Çox təşəkkür edirik. İnşallah, inşallah. Çox minnətdarıq sizə. Bəsti xanımın da yoldaşı da Şuşalıdır. Bəli, bəli, biz dəvət etmişdik, Bəsti xanımı danışmışdıq bu barədə. Allah səbir versin, necə ki, böyük ürəklə, canfəşanlıqla gözləyən insanlar var ki, öz ellərinə, obalarına qayıtsınlar. Allah nəsib etsin hər birimizə, konsertlərinizi, gözəl təqdimatlarınızı edək Qarabağda. İnşallah olacaq. İnşallah. Çox təşəkkür edirik, Mənsum müəllim. Buyurun, əyləşin, mən sponsorumuza təşəkkürlərimi edəcəm və bugün olan təqdimatları da səsləndirəcəm. Ondan sonra isə dəyərli sənətkarlarımızdan bərabər möhtəşəm duet gələcək 7 canlı tamaşaçıları üçün həm də canlı-canlı Bəsti xanım və Mənsum müəllim bərabər burada çox gözəl duet təqdim edəcəklər sizə. Görüşərik inşallah, nəsib olarsa hər şeydən öncə sağlıqdır, özünüzə diqqət yetirin. Sonda isə dəyərli xalq artistimiz Mənsum İbrahimov və çox gözəl xanım sənətkarımız Azərbaycan Respublikasının əməkdar artisti Bəsti xanım Sevdiyevaya həvalə edirəm 7 canlı səhnəsini canlı ifaları ilə sizin üçün oxuyacaqlar. Mən təşəkkür edirəm. Sənət dostlarıma, başda Mənsum qardaşım olmaqla canım, ürəyim, Elçinlə, Elnurla və bu gözəl musiqiçilərimizlə, Talih bəylə. Mən bu virtuoz sənətkarlara mən öz təşəkkürümü bildirmək istəyirəm ki, bugün məni onlar... Yəni, ad günümdə düzdür, dünən ad günüm idi. Biz onu qadınlarla keçirdik inşallah. Bugün isə mənim ən əziz, ən çox sevdiyim, məni istəyən və mənim onları, necə deyim, onlardan da artıq istədiyimi özləri bilirlər. Və bugün onlar mənim yanımda olmaqlarına görə onlara təşəkkür edirəm. Çox sağ olun deyirəm, çox var olun, həmişə var olasınız. Mən valla fəxr edirəm sizlə. Nə bilim, biz təşəkkür edirik ki, bizə həvalə etdiniz, bugün bizimlə keçirdiniz doğum gününüzü. Bəli, var olun. Buyurun. Saçın ucu hörməzlər gülü sulu Dərməzlər əyin üzü Mən öpüm qaranlıqdır Görməzlər ay qəmərim, qəmərim Qəşəy qəmərim, qəmərim Gözəl qəmərim, qəmərim Əyin gəlsin qəmər gəlsin Gözəl gəlsin yarım gəlsin Qəmər gəlsin Gəlsin, qəmər gəlsin, sonam gəlsin, gölüm gəlsin, qəmər gəlsin
alır ihtiyarımı. Ay bırakın o gözleri, o gözleri. Ay bırakın o gözleri, kim yarımı görür? Yeah.
Tənzərədən daş gələr, ay bəri bax, bəri bax Tənzərədən daş gələr, ay bəri bax, bəri bax Kumar gözdən yaş gələr, ay bəri bax, bəri bax Kumar gözdən yaş gələr, ay bəri bax, bəri bax Səni mənə versələr, ay bəri bax, bəri bax Açıb qızıl gülləri, ay bəri bax, bəri bax Oğlanı yoldan eylər, ay bəri bax, bəri bax Oğlanı yoldan eylər, ay bəri bax, bəri bax Qızın şirin